Media imkanları baxımından Azərbaycan hökumətinin göstərdiyi xidmətlər əladır. Bunu COP29 çərçivəsində jurnalistlərə açıqlamasında UNFCCC-nin Kommunikasiyalar Departamentinin rəhbəri Aleksandr Sayır deyib. O bildirib ki, əlçatanlıq çox vacib məsələdir. Bu, Azərbaycan hökumətinin də daim diqqət ayırdığı və müzakirə etdiyi bir mövzu olub. Burada media işçilərinin əlçatanlığı baxımından heç bir problem yoxdur. Biz Bakıda yüksək keyfiyyət və standartlara cavab verən media imkanları və xidmətləri ilə qarşılaşdıq. Bizim burada təxminən 300 nəfərlik yazı mətbuatı üçün nəzərdə tutulan yerimiz, beynəlxalq media üçün ayrılan təxminən 60 bölməmiz var. Həmçinin beynəlxalq və yerli media üçün COP29-da burada hazırlanan bütün materialları, bütün kadrları qəbul etmək üçün açıq sahəmiz var. Burada gördüyümüz iş medianı məlumatlandırmaqdır. Bu məqsədlə biz hər səhər günün mühüm hadisələrini əhatə edən proqramla bağlı bültenlər də göndəririk. Həmçinin sosial mediadan istifadə edirik, bildirişlər göndəririk. Hazırki vəziyyətdən xəbərdar olmaq üçün vebsaytda da lazımi informasiyaları tapa bilərsiniz. Aleksandr Sayır onu da qeyd edib ki, fiziki məhdudiyyətli insanlar da daxil olmaqla hər kəs istədiyi yerə heç bir maneə olmadan rahatlıqla gedə bilir. Azərbaycan hökuməti tərəfindən təqdim olunan media imkanları, vasitələri və xidmətləri çox yüksək səviyyədədir.